dostlar. Mən Azərbaycanın ən gənc yəsarı, Əmin Bayramlı və qardaş türk xalqına buradan salamlayıram. Mən də bir kitab sevər olaraq hər şeyə bir kitabana, təhsim-öğrətim və kültür dənnəyinə qoşularaq hər kənddə kitabana olmasını arzu edirəm. Arzu edirəm ki, hər kəs kitabları sevə-sevə oxusun və bu kitablardan riya yararlansın. Qeyd edim ki, mənim kitab haqqında bir neçə şeirim var və onlardan birini sizə səsləndirəm. Kitabdan öyrənirəm bütün biliklərimi. Kitab sənin özünə sirdəş olar, həm dətən. Uşaq böyük hər kəsin. Sevimli çıx kitablar. Hər kitabın içində sirli dolu bir dünya var. Hər kitabın içində sirli dolu bir dünya var. Əziz uşaqlar, kitabları oxuyaq və bilgimizi artıraq. Kitabları oxumağa hər zaman ehtiyacımız var. Çox sağ olun. Təşəkkür edirəm sizə.